Gürcüstanın sabiq prezidenti və Odessanın keçmiş qubernatoru Mikhail Saakashvili Ukrayna prezidenti Vladimir Zelenskinin vəzifə təklifini qəbul etdi. Bu barədə məlumatı Mikhail Saakashvilinin özü bugün Xalqın Xidmətçisi fraksiyasının üzvləri ilə keçirilən görüş öncəsi bildirib. Mən prezident Zelenskinin təklifini qəbul etdim, deyə Gürcüstanın sabiq prezidenti vurğulayıb. Xatırladaq ki, bir neçə gün əvvəl Vladimir Zelenski Mikhail Saakashviliyə Ukrayna Baş Nazirinin İslahatlar üzrə müavini vəzifəsini təklif edib.